Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir, studiyada Elnarə Məmmədlidir. Bakıda bir nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Kəsişən yolda qeydə alınan qəzada avtomobillər yararsız vəziyyətə düşüb. Nəsmi rayonu Cəlil Məmməd Qulzadə küçəsi ilə hərəkətdə olan minik avtomobilin sürücüsü Hənifə Ələskərova küçəsi ilə kəsişmədə işıqforun qırmızı işığının tələbini pozaraq yolu keçmək istəyib. Bu zaman yaşıl işıqda hərəkət edən minik avtomobil ilə toqquşub. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Avtomobillərə ciddi ziyan dəyib. Əraziyə yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Avtomobillər yoldan götürülərək cərimə meydançasına yerləşdirilib. Faktla bağlı avtotexniki ekspertiza təyin edilib. Araşdırma aparılır. Zaqatalanın Faldarlı kəndində sahibsiz it az yaşlının üzərinə cumaraq onun üzünü dişləyib. Ağır xəsarətlər alan 3 yaşlı Faldar kənd sakini şok vəziyyətində Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılıb. Körpəyə dərhal lazımi tibbi yardım göstərilib. Aldığı xəsarət dərin olduğundan onun üzündə cərrahi əməliyyat keçirilib. Az yaşlı həmçinin quduzluq əleyhinə qarşı peyvənd olunub. Xaricdən avtomobil alıb arzularını reallaşdıranlar daha sonra başqa bir problemlə üz-üzə qalırlar. Belə ki, aldıqları avtomobildə mühərrikin nömrəsinin olmaması bu dəfə digər problemlərə yol açır. Xaricdən maşın gətirdim dostumun adına və 3 ay keçdi. Yəni belə deyim, 2 ay bundan qabağa qədər istədim maşını öz adıma çevirdirim. Öz adıma çevirdirə bilmədim, problem yaşandı. Motorun mühərrikin nömrəsi yazılmayıb. Murad kimi sənədlərində belə problemi olan avtomobil sahiblərini mühərrikin nömrəsi varsa, onda niyə texniki pasporta qeyd edilmir və həmin bənd boş saxlanılır sual maraqlandırır. Avtomobil gömrükdə rəsmiləşdirilib ölkəmizdə qeydiyyata alınanda onun texniki pasport dediyimiz qeydiyyat şəhadətnaməsində olan məlumatlar həmin nəqliyyat vasitəsi ilə uyğunluq təşkil etməzsə, ona dövlət qeydiyyat şəhadətnaməsi verilə bilməz. Bəs nəqliyyat vasitəsinə aid sənədlər qaydasındadırsa, niyə təkrar alıq-satqı zamanı tədqiqat aparılmalı olur? Müayinə zamanı təqdim edilən sənədlərdə və ya nəqliyyat vasitələrinin aqreqat nömrələrində saxtakarlıq əlamətləri aşkar edildikdə, nəqliyyat vasitəsinin aqreqat nömrələrinin qeydiyyat məlumatları ilə uyğunsuzluğu, eləcə də nəqliyyat vasitələrinin və ya təqdim edilən sənədlərin axtarışlı olmaları barədə məlumatlar mövcud olduqda, həmin sənədlər və nəqliyyat vasitələri saxlanılır və müvafiq yoxlamalar aparılır. Belə hallar nəqliyyat vasitələrinin müayinədən keçirilməsi haqqda arayışın verilməsindən imtina üçün əsasdır. Mübariz Ağayev bildirdi ki, hər dəfə keçirilən müayinə zamanı qeydiyyat şəhadətnaməsindəki məlumatların avtomobillə uyğunlaşdırılması aparılır. Uyğunsuzluq aşkar edilərsə, bu zaman fərqi izah edən sənəd tələb edilir. Qanundan kənar fakt aşkar edilərsə, hüquqi tədbirlər görülür. Daxili İşlər Nazirliyinin təlimatında göstərilir ki, əgər o nömrələrdən hansısa biri, ya mühərrik nömrəsi və yaxud da şəssi nömrəsi yoxdursa, orada o xüsusi qrafa var, sətir var. Həmin sətirə yoxdur sözü yazılmalıdır. Avtomobilin mühərrik nömrəsi qeydiyyat şəhadətnaməsindəki məlumatlarla uyğun gəlməzsə, bunun təhqiqatı da uzun zaman almır. BAN, mühərrik və ya şəssi nömrəsini beynəlxalq axtarış sisteminə daxil etməklə onun mənşəyi barədə məlumat əldə etmək olur. Bu da təxminən saatlar çəkir. Təhqiqat araşdırması isə cinayət prosessual məcəlləyə görə 10 gündür. Yalnız mürəkkəb işlər olanda bir aya qədər davam edə bilər. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə cari ilin təkcə 9 ayı ərzində qeydiyyat məlumatları ilə uyğunsuzluq halları üzrə 480 fakt aşkar olunub. Interpol xətti üzrə axtarışda olan 6 nəqliyyat vasitəsi müəyyən edilib. Qubada bağbanların topladığı almanın satışında çətinliklər yaranıb. Hər il Rusiya bazarlarına meyvə ixrac edən fermerlər indi həmin bazarlarda da alıcılıq qabiliyyətinin aşağı olduğunu bildirirlər. Yerli bazarlardakı satış qiymətləri isə onları qane etmir. Səbəbini sujetdən biləcəyik. Qubalı bağbanların topladığı almaların bir hissəsi soyuducularda, bir hissəsi isə evlərdə adi şəraitdə olan belə anbarlarda yığılıb qalmaqdadır. Müştəri tapılmadıqca şaxtalı qış günlərində meyvə beləcə yararsız hala düşməkdədir. Artıq 2 aydır ki, tonlarla məhsul xarab olma təhlükəsi ilə üz-üzə qalıb. Fermerlərin sözlərinə görə illərdir məhsulun böyük hissəsi qonşu Rusiya bazarlarına satılırdı. Son zamanlar həmin regiondakı mövcud vəziyyət ixraca da təsirsiz ötüşməyib. Məhsul satılmadığı üçün fermerlər becərmə işlərini də apara bilmədiklərini deyirlər. Meyvənin sortundan asılı olaraq 40-50 qəpik arasındadır. Bu da ki, bizə sərf edilən qiymət deyil, yəni bizim xərclərimizi ödəmir.
Yəni biz hamısını bir yerdə sata bilmirik malımızı, müəyyən bir hissəsini satırıq. Hal-hazırda bu vaxta kimi heç bağlarda heç bir iş görülməyib, budama işləri, yəni müəyyən köprələnmə işləri, müəyyən aerotexniki işlər hamısı qalıb. Mütəxəssislər yaranan çətinliyin aradan qaldırılması üçün alternativ bazarların tapılmasını məqbul hesab edir. Bildiyimiz kimi, əvvəlki illərdə biz Ukrayna bazarını Rusiya ərazisi vasitəsilə məhsulu çıxarırdıq. Lakin bu il o bayaq qeyd etdiyim problemlərdən məhsulu birbaşa Ukrayna bazarına çıxarmaqdan ötürü biz Avropa ölkələrindən o məhsulu aparmalıyıq. Bu da çox baha başa gəldiyinə görə bizim yəni məhsulları aparmasına müəyyən qədər problemlər yaranır. Alternativ bazarlar bildiyimiz kimi bizim üçün münasib bazarlar Avropa və Ərəb ölkələri bir az miqdarda da bu şərq istiqamətində Orta Asiyaya satılması mümkün ola bilər. Qeyd edək ki, Qubada 14 min hektar alma bağı mövcuddur. Bu il sahələrdə ümumilikdə 130 min tondan artıq məhsul tədarük olunub. Toplanan məhsulun 40 min tona yaxın hissəsinin isə xarici ölkələrə ixracı nəzərdə tutulub. Anar Abbasov, Ramiz Ramazanlı, İTV Xəbər. Belə hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatlıq sizə təqdim edəcəyimiz xəbərlərimiz bunlar idi. İndi isə efirimizi bir neçə dəqiqədən sonra İTV Xəbərin saat 12 olan buraxılışı ilə həmkarım Murad İbrahimoğlu davam etdirəcək. Hər vaxtınız xeyir olsun, Murad. Hər vaxtınız xeyir, Elnarə. Murad, bilirəm ki, soyuq ayları bir o qədər də sevmirsən, ancaq nə etməli, artıq ölkəmizə qış fəsli qədəm qoyub. Bəli, Elnarə, düz dediniz, soyuq havalar elə də mənli deyil, amma bir təsəllim var ki, qarşıdan yeni il bayramı gəlir. Düzdür, bu bayram özü ilə birlikdə bir qədər çətinliklər də gətirir. Hansısa problemlər nəzərdə tutursan? Misal üçün elə şam ağacını qeyd edə bilərəm. Çünki bu yaxınlarda aldığım şam ağacının qiyməti məni şoka saldı desəm yalan olmaz. Çünki tək şam ağacına elə 200 manatdan çox pulun çıxdı, elə bunun bəzədilməsi də var. Sizə necə? Artıq başlayıb mı evdə hazırlıqlar bayramla bağlı? Bəli, Murad, bizim evdə də quraşdırılıb, amma düz qeyd etdin, əvvəl yolkaların bəzədilməsinə təxminən 60-70 manat, belə götürək, 100 manat xərclənirdisə, artıq qiymətlər bir qədər fərqlidir dediyiniz kimi. Ancaq Murad, arzu edək ki, qiymətdən asılı olmayaraq hər kəs qarşıdan gələn bayramları xoş əhvalla, bol, ruzi, bərəkətli süfrə açmaqla qarşılaya bilsinlər. Yenar, elə yeri gəlmişkən qeyd edim ki, bir qədər sonra bizdə də yolkaların qiymətləri ilə bağlı sujet təqdim edəcəyik, izləyicilərimiz izləmədə qalsınlar. Murad, bəs dünya gündəmində nələr baş verir? Ukrayna prezidenti Vladimir Zelenski ilə Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden arasında baş tutan görüşün nəticəsi necə oldu? Görüşün nəticəsini Ukrayna tərəfi üçün müsbət adlandıra bilərik, çünki Zelenski Kiyevə 1 milyard 850 milyon dollarlıq əlavə hərbi yardım paketinin ayrılacağı xəbəri ilə qayıdır. Belə bir xəbərimiz olacaq irəliləyən dəqiqələrdə. Digər xəbərlər də var, elə qeyd edək, əsas gündəm mövzulardan biri Xankəndi-Laçın yolunda etiraz aksiyaları artıq 11-ci gündür ki, davam edir. Bununla bağlı bir qədər sonra canlı bağlantımız olacaq. Digər xəbərlərimiz də var. Saatın tamamında izləyicilərimiz mütləq izləmədə olsunlar. Buyurun Murad, söz sizdədir. Təşəkkürlər.